Rusiya hərbi qiyam təhlükəsi ilə üz-üzədir. Kremlin təhlükəsizlik orqanlarına hazır olmağa əmr edib. Vəziyyətin gərginləşəcəyi güman edilir. Detallar sujetdə. Wagner rəhbəri Yevgeni Prigojinin son yayılmış videosunda təyyarə havada parçalanacaq ifadəsini işlətməsi onun öldürülməsi ilə bağlı fərziyyələri gücləndirib. Bu da tərəfdarlarının yeni hərbi qiyam törətməsi ilə bağlı Kremlin narahatçılığını artırıb. Bununla bağlı təhlükəsizlik orqanlarına xəbərdarlıq edildiyi də bildirilir. Analitiklərin fikrincə, onun davamçıları yarımçıq qalan qiyamı tamamlamağa cəhd edə bilərlər. Moskvaya edilən ədalət yürüyüşü onların zənnincə yarımçıq qalıb və hazırda bu məsələni bitirmək tələb olunur. Rusiyanın daxilində ictimai siyasi abuhava gərginləşə bilər. Lakin Kreml bunların aradan qaldırılması üçün də planlar çizir. Wagnerçilər öz rəhbərləri Prigojinin qisasını almaq üçün də hərəkətə keçə bilərlər. Hətta bu proses kənardan da idarə oluna bilər. Prigojinin ölümündən 2 gün sonra Vladimir Putin Wagnerçilərin dövlət bayrağı önündə konstitusiya quruluşunu müdafiə edəcəkləri ilə bağlı and içmələrinə dair qərar imzalayıb. Görünür, Rusiya lideri Wagner'ə daha yaxından nəzarət etmək istəyir. Bu səbəbdən də bəzi analitiklər üsyanı mümkün hesab etmirlər. Yeni bir üsyan gözləmirəm. Düşünmürəm ki, hansısa şəkildə artıq Prigojinin davamçıları və ya Wagner yenidən mərkəzi hakimiyyətə qarşı belə bir üsyan başlasın. Ümumiyyətlə, bu üsyanın mərkəzi hakimiyyətə qarşı, yəni Putin hakimiyyətə qarşı olmasının özü də sual altındadır. Çünki daha çox belə ehtimallar var ki, əslində bu Rusiyadakı Slaviklar deyənən o güc strukturları arasındakı qarşılıqlı rəqabətin, qarşılıqlı mübarizənin nəticəsidir. Kreml isə qiyam şayələrinin reallaşmaması üçün tətikdədir. Baş tuta biləcək çevrilişin vaxtı və səbəbləri isə sual altındadır.